Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən növbəti həftədən etibarən xüsusi karantin rejiminə bir sıra yumşaldılmalar tətbiq ediləcək. Artıq may ayının 31-dən açıq havada tibbi maska taxmadan gəzməyə icazə veriləcək. Qapalı bazarlarda, ictimai yaşa, ticarət və xidmət obyektlərində maskadan istifadə isə qüvvədədir. Həmin tarixdən etibarən Bakı metropoliteninin fəaliyyəti bərpa ediləcək. Lakin metro stansiya və qatarlarda tibbi maskadan istifadə etmək zəruridir. Sərnişin sayından asılı olmayaraq metropoliten ən optimal hərəkət qrafikini tətbiq edəcək. Bu isə o deməkdir ki, gün ərzində sərnişinlərimiz metroya ənənəvi qrafik üzrə, yəni gün saatların qrafik üzrə daxil olub çıxa biləcəklər. Əlbəttə, qarşıdakı günlərdə metropoliten sərnişin daşımanın monitoringini aparacaq. Çünki bəzi məhdudiyyətlər, bəzi güzəşlər tətbiq olunub, qadağalar aradan qaldırılıb, sərnişin axınında müəyyən dəyişikliklər olacaq. Biz onu günbəgün, saat-basaat, dəqiqə-bə-dəqiqə öyrənəcəyik və lazım olan bütün dəyişikləri həm eskalatorlarda, həm stansiyaların giriş-çıxışlarında, həm qatarlarda mütləq şəkildə tətbiq olunacaq. Yeni qaydalara əsasən iyunun 1-dən Azərbaycanın şəhər və rayonlarından yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımaları bərpa ediləcək. İyun ayının 10-dan etibarən isə məscidlər və iri ticarət mərkəzləri açılacaq. Dini ibadət yerlərinin fəaliyyətinə eyni vaxtda ibadət üçün nəzərə tutulan yerlərin 50%-dən çox olmamaqla icazə verilir. Çimərliklərin fəaliyyəti isə həmin tarixdə ötən ilki qaydalara uyğun olaraq tənzimlənəcək. 10 iyundan idman zallarının fəaliyyəti bərpa edilir. Bununla yanaşı Azərbaycanda COVID pasportu tətbiq olunacaq. Peyvəndin hər iki dozasını qəbul edən şəxslərə vaksin sertifikatı veriləcək. Virusa yoluxan və sağalan şəxslərə isə immunitet sertifikatı təqdim olunacaq. Bu sertifikatı son 6 ayda COVID-19 analizi pozitiv olan şəxslər əldə edə biləcəklər. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən COVID-19 pasportunun vacib olduğu obyektlərlə bağlı bənd iyunun 10-dan, iş və xidmət sahələrlə bağlı bənd isə iyulun 1-dən qüvvəyə minir. Bütün iş və xidmət sahələrində işçilərin ən azı 80%-nin COVID-19 pasportu və ya COVID-19-a qarşı immunitet sertifikatına malik olması tələb olunacaq. Konsert, şənlik, toy və idman zallarından istifadə etmək istəyənlər COVID pasportuna sahib olmalıdırlar. Tətbiq olunan yumuşalmalarla yanaşı bir sıra köhnə qaydalar da qüvvədə qalacaq. Azərbaycanda iyunun 28-nədək həftə sonları ictimai nəqliyyat və metro sərnişin daşıma fəaliyyətini dayandıracaq.